Türk Dünyası Təşkilatının Turizm Nazirleri Şamaxıda görüşüb. Görüşdə bir çox məsələ müzakirə olunub və qədim Şamaxı 2023-cü ilin turizm paytaxtı elan edilib. Türk Dünyası Təşkilatının Turizm Nazirlərinin iştirak etdiyi iclasda əsas diqqət müasir İpək yolu turizm marşrutunun inkişaf etdirilməsinə yönəldildi. Ölkələrimiz arasında qarşılıqlı təbliğat işinin gücləndirilməsi vurgulandı. Təşkilata daxil olan dövlətlərin daxili turizminin təşkil edilməsi üzərində düşünürük. Yəni ki, Qazaxıstandan daha çox Azərbaycana gəlsinlər, Azərbaycandan Türkiyə, Türkiyədən Özbəkistana və s. Həm də ki, digər ölkələrdən, yəni ki, daha geniş coğrafiyadan bizim bölgəmizə səfər edən insanların sayı artsın. Postpandemiya dövründə rəqabət artıb və biz bir təşkilat olaraq bu rəqabət deməli şəraitində yeni məhsullarla çıxış etmək istəyirik. Tədbirdə həmçinin ölkələr arasındakı qarşılıqlı əlaqələrin bütün sahələr üzrə inkişafının turizmə də müsbət təsir edəcəyi vurgulandı. Bugün təsdiq olunmuş qərara əsasən 2023-cü il üçün Şamaxı Türk dünyasının turizm paytaxtı sayılacaq. Bundan başqa Azərbaycan tərəfinin təklifinə əsasən biz Türk ölkələrinin ən yaxşı kəndi layihəsini ərsəyə gətirəcəyik. Bu həqiqətən də zamanında verilmiş çox vacib və mühüm bir təklifdir. Fikirləşirəm ki, bu Türk dünyasında kənd yerlərinin inkişafına səbəb olacaq. Turizm şəhərlərdən kəndlərə doğru keçir. Etnoturizm daha da populyarlaşır dünyada və bu baxımdan Azərbaycan tərəfindən verilən təşəbbüsün digər dövlətlər tərəfindən dəstəklənməsi bizi çox sevindirir və növbəti illərdə ən yaxşı turizm belə deyək, kəndi nominasiyasında həyata keçirəcək işlər hesab edirik ki, kifayət qədər maraqlı qarşılanacaq. Bundan başqa rəsmilər qış turizm üzrə əməkdaşlıq, müştərək turizm məhsullarının yaradılması istiqamətində müzakirələr apardılar. Loğman Avaz, Royal Muğanoğlu, ARB Xəbər.